Biz bu dərsimizdə sizinlə danışacağıq nədən? Çevrə üzrə bərabər sürətli hərəkətdən. Çevrə üzrə nədən? Ben Bərabər görüntü yok diye. ekran görüntüsü yoxdur. Tamam. Yoktu mu? İndi görsənməlidir məncə. Görsənirmi? Görünür mü? Görünür Təşəkkürlər. görünür. Bərabər sürətli hərəkətdən danışırıq uşaqlar. Çevrə üzrə bərabər sürətli hərəkət. Ümumiyyətlə, hərəkətin trayektoriyanın formasına görə iki növü var. Əyri xətli hərəkət, əyri xətli hərəkət, bir də düz xətli hərəkət. Məsələn, əlbəttə ki, düz xətli hərəkət deyəndə trayektoriyamız nə cür olur? Bildiyiniz düz xətti verir. Amma əyri xətli hərəkət sanki bir ziqzaq cızır. Əyri xətli hərəkətin də xüsusi bir forması var. O əyri xət nəyi versin? Çevrəni versin. Bax, buna deyirlər nə? Çevrə üzrə hərəkət. Biz bu çevrə üzrə bərabər sürətli hərəkətdən danışacaq. İndi uşaqlar, biz dedik ki, trayektoriyanın formasına görə iki cür hərəkət növü var. Əyri xətli hərəkət, düz xətli hərəkət. Düz xətli hərəkət heç, amma əyri xətlinin də xüsusi bir forması var. Həmin əyri xət bizə nəyi versin? Çevrəni versin. Çevrə üzrə hərəkəti xarakterizə edən əsas parametrləri danışaraq biz sizinlə daha ətraflı danışmağa bu haqda başlayaq. Gəlin bir çevrə cızaq. Məsələn, cisim çevrə üzrə hərəkət edərək A nöqtəsindən gəlsin B nöqtəsinə. Bu A nöqtəsi olsun, hərəkətləsin, çevrə boyunca gəlsin nəyə? B nöqtəsinə. Çevrə üzrə hərəkətdə bu cisim A nöqtəsindən uşaqlar B nöqtəsinə gələn zaman əlbəttə ki, müəyyən bir bucaq dönür. Biz normalda alfa ilə işarə edirik fizikada riyaziyyatda. Amma burada biz danışacağıq fidən. Və bu döndüyü bucağına dönmə bucağı deyirlər. Bu döndüyü bucağı biz nə adlandırırıq? Dönmə bucağı adlandırırıq. Dönmə bucağı fi hərfi ilə işarə olunur. Nəyə bərabərdir? Bu getdiyi göğüs ki var uşaqlar. Bu göğüsü onun nəyinə? Radiusuna bölürük. Alırıq nəyə? Döndüyü bucağı alırıq. Bir daha deyirəm. Deməli, bu getdiyi göğsün uzunluğunu onun nəyinə bölürük? Radiusuna bölürük. Və nəyi alırıq? Döndüyü bucağı almış oluruq. İndi uşaqlar, el böl erdir və vahidi normalda həndəsədə biz dərəcə ilə ifadə etdiyimiz halda fizikada radian deyə ifadə edirik. Dönmə bucağının vahidi nə olmuş olacaq? Radian. Və bir qeyd də vurğulayaq ki, ümumiyyətlə çevrənin uzunluğu nə cür tapılırdı? 2 pi r. Bu bizim beynimizin bir köşəsində qalsın. Biz deyirik ki, ümumi çevrənin uzunluğunu A-dan çıxıb A-ya gələn zaman tam bir çevrənin uzunluğunu tapmaq üçün nə qədər olduğunu 2 pi r düsturundan nə edirik? İstifadə edirik. Çevrənin uzunluğu üçün 2 pi r düsturundan istifadə edirik. İndi uşaqlar, fərz edək ki, cisim A nöqtəsindən çıxdı, hərəkətlədi, gəldi, durdu A nöqtəsinə. A nöqtəsindən çıxdı, hərəkətlədi, gəldi, durdu A nöqtəsinə. Yəni, bu zaman neçə dərəcə döndü? Döndüyü bucaq haqqında nə deyə bilərik? 360 dərəcə döndü. 360 dərəcənin nə cür tapa bilərik? Normalda düsturumuz el böl r-dir də. Elə elin yerinə nə yazarıq? Axı tam bir dövrə deyib 2 pi r. Yəni çevrənin uzunluğu qədər yol gedib də. Böl r də öz yerində. R-lər ixtisar edib nə alarıq? 2 pi alarıq. Yəni 360 dərəcə nəyə bərabər imiş? 2 pi-yə. Buradan biz belə bir şey çıxara bilərik ki, hər iki tərəfi 2-yə bölsək, onda pi nəyə bərabərdir? 180 dərəcəyə bərabərdir deyə bilərik. Bu, çevrə üzrə hərəkətdə bilməli olduğumuz əsas qeydlərdən ən başlıcası idi. Yəni, söhbət nədən getdi? Dönmə bucağından. Dönmə bucağından sonra bizim bilməli olduğumuz növbəti qeydimiz nədir? Period və tezlik anlayışıdır.
Period nədir uşaqlar? Period bir dövrə sərf olunan zaman idi və T hərfi ilə işarə olunurdu. Ümumiyyətlə dövrlərin sayını biz n hərfi ilə işarə eləyirik. Dövrlərin sayını biz n hərfi ilə nə edirik? İşarə edirik. Dövrlərin sayını n hərfi ilə işarə eləyirik. İndi uşaqlar, məsələn, cisim A nöqtəsindən hərəkət eləyir, gəlir hara? A nöqtəsinə. Bu zaman neyini eləyir? Tam bir dövr etmiş olur da. Baxın, biz deyirik ki, tam bir dövrə sərf olunan zaman nəyə bərabərdir? Perioda bərabərdir. Adətən fizikada düsturları oxuyanda surətdən məxrəcə doğru oxuyuruq. Tam bir dövrə sərf olunan zaman perioda bərabərdir. Dövrlərin sayının vahidi yoxdur. 1 dövr, 2 dövr, 3 dövr deyirik. Zamanın yerinə nə yazırıq? Saniyə yazırıq. Saniyə böl 1, əlbəttə ki, saniyə olacaq. Periodun vahidi nəymiş? Saniyəymiş. Cihaz olaraq soruşsalar ki, nə ilə ölçülür? Deyəcəksiniz ki, saniyə ölçənlə ölçülür. Cihaz olaraq soruşsalar ki, nə ilə ölçülmüş olacaq? Saniyə ölçənlə ölçülmüş olacaq. Bu bizim nəyimiz oldu? Periodumuz oldu. Bir də var tezlik anlayışı. Tezlik isə kiçik n hərfi ilə işarə olunur. N nədir bəs? Müəyyən zamandakı dövrlərin sayıdır. Yenə də fikir verirsiniz, biz nə cür oxuduq uşaqlar? Surətdən, məxrəcdən surətə doğru. Müəyyən zamandakı dövrlərin sayını tezlik verir. Dövrlərin sayının yerinə 1, zamanın yerinə saniyə qoysaq, 1 böl saniyə yazarıq. 1 böl saniyəni də biz belə göstərə bilərik. Nə cür? Saniyə üzəri -1 kimi də göstərmək olar. Tezlik oldu nə? Saniyə üzəri -1 olmuş oldu. İndi uşaqlar, tezlik kiçik n hərfi ilə işarə olunur, n böl t. Bir şey deyim uşaqlar, diqqət edin burada. Məsələn, biz periodu tapanda t-ni bölürük n-ə. Tezliyi tapanda n-i bölürük t-yə. Yəni n-i tapanda n-lər yuxarıdadır, t-ni tapanda nələr yuxarıdadır? T-lər yuxarıdadır deyə bilərik. İndi uşaqlar, görürsünüz, tezliyin düsturu nə cür oldu? Tezliyin düsturu oldu ki, n böl t, periyodun düsturu t böl n. Bunlar bir-biri ilə nə cürdür? Tərsdir də, elə deyil. Bunlar bir-biri ilə tərs olduğuna görə onlar arasındakı asılığı baxın belə ifadə edə bilərik. Onlar arasındakı asılığı, yəni periyodun tezlikdən asılığını belə ifadə edə bilərik. Və yaxud da ki, yadınızda saxlayın, bunlar bir-birinin tərsi olduğuna görə tezlik üçün 1 böl t, periyod üçündəki 1 böl n deyə bilərik. Tezlik üçün 1 böl t, periyod üçün də 1 böl n uşaqlar biz deyə bilərik. Niyə? Çünki bunlar bir-birinin tərsidir. Görürsünüz də, elə məsəl üçün desələr ki, periyodu 2 dəfə artırıram, tezlik nə olacaq? 2 dəfə azalacaq. Tezliyi 2 dəfə azaldıram, periyod onda nə olacaq? 2 dəfə artacaq. Yenə deyirəm, uzun sözün qısası, periyod bir dövrə sərf olunan zamanda, tezlik isə müəyyən zamandakı nə idi? Dövrlərin sayı idi. Bizim növbəti bilməli olduğumuz qeydlərdən biri də uşaqlar nədir? Deməli, bizim sonuncu vərəqimiz imiş. Üzürlü sayın uşaqlar, bizim sonuncu vərəqimiz. Gəlin buradan. Bunları sonradan ayarlayalım. İndi uşaqlar, baxaq bura. Növbəti bilməli olduğumuz anlayış nədir? Növbəti bilməli olduğumuz anlayış bucaq sürəti anlayışıdır. Növbəti bilməli olduğumuz anlayış bucaq sürəti anlayışıdır. Gəlin baxaq, bəs bucaq sürəti nədir? Bucaq sürəti omega ilə işarə olunur. Omega nəyə bərabərdir? Dönülən bucaq böl zamandır. Məsələn,
Cisim bu A nöqtəsindən hərəkət edir, B-yə gəlir. A nöqtəsindən hərəkət edir, B-yə gəlir. Müəyyən bir fi bucağını dönür. Dönən zaman bu bucağın sürəti var. Xatırlayırsınız, normalda xəttdə sürət gedilən yol böl zaman idi. Bucağın sürəti isə dönülən bucaq böl zamandır. Xəttdə sürət gedilən yol böl zamandır. Bucağın sürəti isə dönülən bucaq bölünsün nə idi? Uşaqlar zamandır deyəcəyik. İndi uşaqlar, omega fi böl t-dirsə, fi-nin yerinə vahid olaraq radian qoyarıq. Zamanın yerinə isə saniyə. Deməli, omega nəyə bərabər olmuş olacaq? Radian bölünsün saniyəyə bərabər olmuş olacaq. Məsələn, cisim A nöqtəsindən çıxıb elə A-ya gəlsə, fərzləyək ki, cisim A nöqtəsindən çıxır, hərəkət edir, elə hara gəlir? A nöqtəsinə gəlir. A nöqtəsindən çıxır, hərəkət edir. Hara gəlmiş olur? A nöqtəsinə gəlmiş olur. A nöqtəsindən çıxıb A-ya gəldiyi zaman döndüyü bucaq nə qədərdir? 360 dərəcə. Biz bayaqları nə dedik? 360 dərəcə nəyə bərabərdir? 2pi-yə. Onda fi-nin yerinə nə yazacaq? 2pi yazmış olacaq. 2pi bölünsün. Bəs A-dan çıxıb A-ya gələndə sərf etdiyi zaman nəyə bərabərdir? Periodun özünə bərabərdir. Ona görə bu kiçik t-nin yerinə elə biz nə yazarıq? Böyük t yazarıq. Və yaxud da ki, t nəyə bərabərdir uşaqlar? Biz az öncə keçdikdə 1 böl n. Fikir verirsiniz, t də 1 böl n-sə, gətirib 2pi böl t-nin yerinə 1 böl n yazsaq, bu tərsindən vurulub belə bir şəkil alacaqmı? 2pi n şəklini alacaqmı? Və yaxud da ki, n nəyə bərabərdir? n böl t-yə. n-in yerinə nə yazarıq? 2pi böyük n böl t şəklində də düstur yaza bilərik. Yəni, omeganın düsturlarını, bucaq sürətinin nəyini düsturlarını aldıq ki, fi bölünsün t-dir, 2pi bölünsün t-dir, 2pi n-dir, 2pi böyük n böl kiçik t-dir. Bu, bucaq sürətinin nələri oldu? Düsturları olmuş oldu. Biz bir neçə xüsusi qeydi də bura qeyd eləyək. Əslində bunu periyodda qeyd etməli idik. Məsələn, saatın saat əqrəbinin periyodunu sorsalar 12 saat. Saatın kiçik saat əqrəbini gözünün qabağına gətirin. O bir tam dövrü, yəni məsələn 12-nin üstündədir. Bir də 12 üstünə gəlmək üçün nə qədər zaman xərcləyir saatın saat əqrəbi? 12 saat. Saatın saat əqrəbinin periyodu olacaq nə? 12 saat. Sonra saatın dəqiqə əqrəbinin periyodu bəs. Dəqiqə əqrəbinin periyodu isə 1 saat. Dəqiqə əqrəbinin periyodu isə 1 saat. Saatın saniyə əqrəbinin periyodu nə qədərdir? Bir tam dövrünə o 1 dəqiqə vaxt xərcləyir. Məsələn, yerin öz oxu ətrafında ki periyodu nəyə bərabərdir? 24 saata. Yerin günəş ətrafında periyodu nəyə bərabərdir? 1 il. Hansı ki biz bəzən ona 365 və yaxud da ki 366 gün deyirik. Yəni, bu periyod anlayışlarıdır. Biz bunları yavaş-yavaş testlərin üzərində danışmış olacaq. Uşaqlar, birinci bölmədən kiminsə sualı varsa deyə bilər. Birinci bölməni yazmışıq da elə. Kiminsə qaranlıq qalan sualı var? Mən yazmışam. Birə baxaq da elə birə. Birinci bölmədən elə birə. Elə? Tamam. Mən. Maddə çevrəsi 4-ün periyodunu 5 dəfə azaltdıq da. Az öncə biz dedik ki, tezliklə periyod bir-biri ilə nə cür asılıdır? Tərs asılıdır. Əgər indi tərs asılıdırsa 5 dəfə azaldırsansa nəyi periyodu? Tezlik nə olacaq? 5 dəfə artacaq. Aydındır? Məsələn, mən bildim. Bax, n nəyə bərabərdir? N böl t-yə. T nəyə bərabərdir? T böl n-ə. Görürsən, biri n böl t-dir, biri t böl n-dir. İndi tezliyini 2 dəfə azaldırıqsa, periyod nə olacaq? 2 dəfə artacaq. Aydındır? Mən aydındır. Məsələn,
Dörtmə periodunu hesablayın deyir. Dörtmə periyodu T hərfi ilə işarə olunur və T böl N-ə bərabərdir. T zamandır 1 dəqiqə yerinə 60 saniyə yaza bilərik. 20 dövr edib dövrlərin yerinə 60 yazırıq. 60-ı 20-yə bölündə 3. Deməli, periyod nəyə bərabərdir? 3 saniyəyə bərabərdir. Məsələn, 5 saat ərzində saatın dəqiqə əqrəbi neçə dövr edər deyir. Yəni, 5 saat ərzində uşaqlar saatın dəqiqə əqrəbi. Saatın dəqiqə əqrəbinin fikir verin. Dəqiqə əqrəbinin periyodu nə qədərdir? 1 saat. 1 saatsa 5 saatda neçə dənə dövr edər? 5 dənə dövr edər. 2 sutka deyəndə 2 gündən söhbət gedir. 2 gün ərzində saat əqrəbi neçə dövr edər deyir. Saatın saat əqrəbi. Saatın saat əqrəbinin dövr etməsi üçün 12 saat, yəni dövr etmə periyodu nəyə bərabərdir? 12 saat. Onda bir gündə 24 saat olduğuna görə bir gündə 2 dəfə dövr edəcək. 2 gündə isə neçə dəfə dövr edəcək? 4 dəfə dövr etmiş olacaq. Aydındır uşaqlar. Bucaq sürətini tapın deyir. Məsələn, omeqanı tapın deyir. Omega fi bölünsün t'dir. Məsəl üçün, fi'miz burada 40-dırsa, zamanımız 10-dur. 40 böl 10 neçə alacaq? 4 almış olacaq. Dönmə bucağını bizdən soruşur. Omega fi bölünsün t'dir uşaqlar. Biz buradan fi'ni tapanda omeganı t'yə vurarıq. Niyə? Çünki t vur omega 1 vur fi'yə bərabərdir. Fi omega t'yə bərabərdir. Omeganın yerinə 4, t'nin yerinə 5 qoyanda hasil bizə nə olacaq? 20 radianı vermiş olacaq. Uşaqlar, sualı olan var bu bölmədən? Bir də 19-a baxa bilərik müəllim. Bucaq sürəti verilib, omegası bizim üçün. Həmişə verilənləri yazmaq lazımdır. Məndə o şərait olmadığına görə, məsəl üçün, yazaq da elə. Diqqətlə verilənləri yazmaq, sonra istənilən nəsə onu dəqiqlik ilə təyin etmək lazımdır. Bərabər sürətli bir hərəkətdə bucaq sürəti omeqamız 60-dır. Deyir ki, pi də 3 olarsa tezliyi tap, yəni kiçik n nəyə bərabər? Çevirməyə baxırıq, ehtiyac var, yox. Nə edirik onda? Omega nəyə bərabərdir? Tezliklə olan düsturu. Az öncə keçdik. 2pi n-ə. Durub buradan biz n-i tapsaq, n nəyə bərabərdir? N də omega bölünsün nəyə? 2pi'yə bərabər. Omeganın yerinə 60 yazarıq. 2 vur pi'nin yerinə də 3 yazarıq. 2 3'ə vuranda 6. 60'ı 6'ya böləndə nə olur? 10 olmuş olacaq. Aydındır? Aydındır müəllim, bildim. Mənim 42'ye baxmalı var. Olar. Deyir ki, n dövr edəsə bucaq sürəti. Budur da 42 ilə, yoxsa təzə köhnə söhbəti var ha, uşaqlar. Təzə test bankı da var. Məndə tezə deyəməm. Dur, 10 deyin. Səhvə neçədədir tezədə? Tezədə müəllim. Aha. Təmdəyə baxın. 41. Bəs sən hardan baxırdın ki 42? Qırx deyəm. Çalışma 42. Həmən. Bunda da eyni şeydir də 42. Eynidir. Çevrə üzrə hərəkətdə bucaq sürəti hansı ifadə ilə təyin olunur? Bucaq sürəti elə belə düsturda 2pi böl t'dir də. Bayaq keçdik. Aydındır? Həmən. Sonra nə var? Yoxdursa uşaqlar mən keçim 50 var müəllim. xətti sürətə. 50. Baxın. Bucaq sürətini hesablayın deyir. Yəni omeqanı hesablayın deyir. Məsələn, A nöqtəsindən B nöqtəsinə 0,5 saniyə gəlir.
bu hissənin 0,5 saniyəyə gəlirsə, onda bu hissəni də 0,5 saniyəyə gələcək. Bu hissəni də 0,5 saniyəyə gələcək. Bu hissəni də 0,5 saniyəyə gələcək. Tam bir perioduna nə qədər zaman xərclənmiş olacaq? 2 saniyə. Tam bir perioduna neçə saniyə zaman xərclənmiş olacaq? 2 saniyə. İndi uşaqlar, period 2 saniyəsə, biz bucaq sürətini omega bərabərdir 2 pi bölünsün t düsturu ilə hesablaya bilərikmi? Bilərik. 2 pi'nin yerinə 3 yazarıq, t'nin yerinə də neçə yazarıq? 2. 2'lər ixtisar gedib bucaq sürətini neçə alacaq? 3 radian bölünsün saniyə almış olacaq. Aydındır uşaqlar? Məsələn, bunun oxşar biri də var. Deyir ki, A nöqtəsindən B-yə neçə saniyə gələr? Bucaq sürəti budursa. Omega verilib bizə 6'dır. Biz omeganın düsturunu bilirik də 2 pi böl t'dir. Buradan da t'ni taparsaq, t də 2 pi bölünsün nədir? Omegadır. 2 vur pi'nin yerinə 3, omeganın yerinə də 6 yazarıq. Burada neçə alacaq? 1. Period 1 saniyədirsə, A nöqtəsindən B-yə bəs neçə saniyə gələr deyirsə, A nöqtəsindən B-yə neçə saniyə gələr? Elə 0,5 saniyə gələr. A nöqtəsindən B-yə 0,5 saniyəyə gəlmiş olar. Başa düşdük? Aydın oldu? Evet. Ben 55'e de bakalım hemen. K ilə M nöqtələrində olan cisimlər çevir üzrə bərabər sürətlə hərəkət edir. Cisimləri göstərən istiqamətlərdə hərəkəti eyni zamanda A nöqtəsində olur. 4000 tezgah arasında münasibət doğrudur. Bax, bu K nöqtəsidir, L nöqtəsidir və M nöqtəsidir. Deyir ki, eyni zamanda A nöqtəsində olur. Məsələn, K nöqtəsi deyək ki, hər biri 2 saniyə sonra harda olacaq? A nöqtəsində. Onda K'nın getdiyi yola baxın. Çevrənin 1/4-ni gedib də, yəni ümumi uzunluğun nəyini gedib? 1/4-ni gedib. K ilə M bərabər olur. L böyük. 1/4-ni. Bax, M-də hansı hissəsini gedib? O da 1/4-ni gedib. M nöqtəsinin getdiyi yolda 4. Amma fikir verirsiniz, bu hansı hissəsini gedib? Yarısını gedib. L nöqtəsindən A nöqtəsinə çatanda hansı hissəsini gedib? Yarısını gedib. İndi uşaqlar, L nöqtəsindən A nöqtəsinə gedəndə bu yarısını gedibsə, yəni getdiyi yol ümumi uzunluğun nəyinə bərabərdir? Yarısına bərabərsə L nöqtəsi üçün. M nöqtəsi üçün. Tezliklər haqqında nə deyə bilərik? Baxın, biz L nəyə bərabərdir deyirik? VT-yə. L nəyə bərabərdir? VT-yə. V-ni də nə cür aça bilərik? 2 pi, gəlin bunu aşağıdan yazacaq. 2 pi R N vur T şəklində yaza bilərik. 2 pi R N vur T şəklində nə edə bilərik? Yaza bilərik. L ilə T nə cür asılıdır? Düz asılıdır. İndi L nöqtəsinin əgər uzunluğu getdiyi yol çoxdursa, onun tezliyi də çox olacaq. Razıyıq? Yəni NL böyük olacaq. Nədən? Amma M ilə NK-nın getdiyi yol eyni olduğuna görə onların uzunluqları, tezlikləri bir-birinə bərabər olmuş olacaq. NL böyükdür, NK və NM bir-birinə bərabərdir. İndi uşaqlar, mən dərsin sonunda çox uzun getməsin dərs izahı. Dərsin sonunda bir də vaxt ayırmış olacağam sizə. Suallarınızla bağlı daha ətraflı danışarıq, problem yoxdur. İndi qaldığımız yerdən davam edək. Biz danışaq xətti sürət haqqında. Biz danışaq nədən? Xətti sürət haqqında danışaq. Xətti sürət haqqında danışaq.
Məsələn, cisim hərəkət eləyəndə bu nöqtədə olanda onun xətti sürətini təyin eləyək. Hətta xətti sürətini təyin eləyək. Xətti sürət təyin eləyək. Xətti sürət V hərfi ilə işarə olunur. V nəyə bərabərdir? Gedilən yol böl zamanı. Ümumiyyətlə, V nəyə bərabərdir? L böl T-yə. Çevrə üzrə hərəkətdə yolu S-nə ifadə etmirik. Adətən L-nə ifadə edirik. Ona görə V üçün nə yazırıq? L bölünsün T yazmış oluruq. İndi uşaqlar, V L bölünsün T-dirsə, V-miz əgər L bölünsün T-dirsə, fərz eləyək ki, cisim A nöqtəsindən çıxıb A-ya geri dönüb, yəni getdiyi yol nəyə bərabərdir? Tam bir çevrənin uzunluğu qədər yol gedib də 2πr yazarıq L üçün. L nəyə bərabərdir? 2πr. Bu zamanın yerinə nə yazacaq? A nöqtəsindən çıxıb əgər A-ya geri dönübsə, sərf etdiyi zaman da nəyə bərabər idi uşaqlar? Perioda bərabərdir. Sərf etdiyi zaman da nəyə bərabərdir? Perioda bərabərdir. Biz bilirik ki, period 1 bölünsün nədir? N-dir. Bu periodun yerinə 1 böl N yazanda tərsinə çevrilib yuxarıya vurulur, 2πr şəklində gəlir. N özü də böyük N böl kiçik T şəklindədir. Kiçik N-i də biz buradan nə cür aça bilərik? 2pi böyük R böyük N böl T şəklində. Bir də az öncə məsəl üçün keçdik ki, omega nəyə bərabərdir? 2pi bölünsün T-yə. Burada 2pi böl T-nin yerinə bir omega da yazsaq, hətta omega R deyə düstur da ala bilərik. Məsələn, hətta omega nəyə bərabərdir? Fi bölünsün T-yə. Omeganın yerinə fi böl T yazsaq, fi-r bölünsün T deyə də düstur yaza bilərik. Vahid olaraq qaldıqda, əlbəttə ki, vahidi nə olmuş olacaq? Metr böl saniyə olmuş olacaq. Yəni, söhbət sürətdən gedir. Amma xətti sürəti təyin edəndə uşaqlar, məsələn, bu hissədə sürətin istiqaməti belə, əgər saat əqrəbi istiqamətində gedirsə, bu nöqtədə sürətin istiqaməti belə, bu nöqtədə sürətin istiqaməti belə, bu nöqtədə sürətin istiqaməti belə və s. kimi təyin edilir. Məsələn, əks istiqamətində hərəkət etsəydi, bu nöqtə üçün sürət belə, bu nöqtə üçün sürət belə, bu nöqtə üçün sürət belə, bu nöqtə üçün isə sürət belə. Yəni, əks istiqamətlər nə olmuş olacaqıydı? Götürülmüş olacaqıydı. Aydındır uşaqlar. Bu xətti sürətdir. Yəni, bildiyiniz xətti sürətdir. Yenə də üzərindən bir daha keçim. Xətti sürəti V-ni təyin etmək üçün bizim L böl T, 2πr böl T, 2πrn, 2πr böyük N böl T, omega R, fi-r böl T kimi düsturları var. Vahidinə gəldikdə metr böl saniyədir. Burada biz sürətin istiqamətini saat əqrəbinin əksi və yaxud da ki, saat əqrəbi istiqaməti üçün təyin edən zaman diqqətli olmalı olduğumuzu xatırlatdıq. Bunu başa düşməyən var, hər hansı bir hissəsini aça bilərəm uşaqlar. Başa düşdük uşaqlar. Ümumiyyətlə, şagirdlərin əksəriyyəti qoşulmayıb. Gülnur, Günel, Məhluqə, Nimmət, Renad, Roman, Şəbnəm, Şərgiyə, Yusuf, Zirəddin, Ziyəddin, Ümid və s. qoşulmaq. İndi uşaqlar, biz danışaq çevrə üzrə hərəkətdə təcildən. Çevrə üzrə hərəkətdə təcildən. Deyə bilərsiniz ki, müəllim, bu çevrə üzrə bərabər sürətli hərəkəti təcil niyə var? Uşaqlar, biz demişdik ki, təcilin yaranması üçün iki şərt lazımdır. Ya sürət artıb azalmalıdır, bu birinci şərt, ya da ki, cisim əyri xətli hərəkət etməlidir. Madəm ki, çevrədə düz xətli deyil, əyri xətlidir, hətta dedik, əyri xətlinin bir növüdür xüsusi, onda deməli, sürət istiqamətinin dəyişdiyinə görə burada təcil yaranır. Və biz burada yaranmış olan təcili, hətta mərkəzə qaçan təcil, mərkəzə qaçma təcili deyə qeyd edirik. Bunu da biz nə adlandırırıq? Mərkəzə qaçma təcili deyirik. Məsələn, bu istiqamətə təcilin istiqaməti belə, bu nöqtədə təcilin istiqaməti belə, bu nöqtədə təcilin istiqaməti belə və s. Təcilin çevrə üzrə hərəkətdə ana düsturu, məsələn, bu nöqtədə təcilin istiqaməti buradan çevrənin mərkəzinə doğru qaç.
təyin etməlisiniz və s. Mərkəzə doğru yönəldiyinə görə adı da elə mərkəzə qaçan təcil, mərkəzə qaçma təcilidir. İndi uşaqlar, təcilin ana əsas düsturu nədir? V kvadratı böl R-dir. Təcilin ana əsas düsturu nədir? A bərabərdir V kvadratı bölünsün R-dir. Məsələn, biz bayaqları çevrənin düsturlarını, xətti sürətin düsturlarını keçmişdik. V bərabərdir 2πr böl T 2πr n və yaxud da ki 2πrn böl T omega r və s. kimi düsturlarını keçmişdik. Az öncə dedik də xətti sürətin. Sürətin bu düsturlarını uşaqlar gətirib burada sürətin yerinə qoysaq nə məsələn bir vəziyyət yaranar. Məsələn 2πr böl t-ni v-ni yerinə qoysaq 2 olacaq 4, pi olacaq pi kvadratı, r olacaq r kvadratı böl t kvadratı, aşağıda da nə olacaq? R olmuş olacaq. Baxın, tərsinə çevriləndə bu r-lə bunun kvadratı ixtisar gidib, qalacaq 4pi kvadratı r böl t-nin kvadratı. Aydındır. Biz sadəcə olaraq gətirdik bu xətti sürətin ki, bayaq düsturlarını aldıq. Gətirdik, baxın, burada yerinə qoyduq. 2 oldu 4, pi oldu pi kvadratı, r oldu r kvadratı, t oldu t kvadratı. 2πr'ni də eyni şəkildə qoyarıq. Məsələn, 2πr'ni qoyanda 2 olacaq 4, pi olacaq pi kvadratı, r olacaq r kvadratı, aşağıdakı r-nə ixtisar edib r qalacaq və n kvadrat. Bərabərdir. 2πr'n böl t-ni qoysaq 4 pi kvadratı r kvadratı, aşağıdakı r-nə ixtisar gedəcək n kvadratı bölünsün nə olacaq? T kvadratı olmuş olacaq. Omega r-i yerinə qoysaq omega kvadratı r kvadratı, aşağıdakı r-lər ixtisar gedəcək. Omega kvadratı r qalacaq. Bu da çevrə üzrə hərəkətdə təcillər düsturu olmuş olacaq. Təcil üçün əsas düsturlar bunlardır. Məsələn, uşaqlar, biz demişdik ki, omega r nəyə bərabərdir? V-yə. Hətta burada omeganı parçalasaq, omega vur r kimi. Bir dənə omega r-in yerinə buradan biz nə yaza bilərik? V. Omega v deyə nə edərik? Düstur almış olarıq. Aydındır uşaqlar. Amin. Soruşmaq istədiyiniz bir şey var. Bu çevrə üzrə hərəkətdə nə oldu? Mərkəzə qaçma təcilinin düsturları oldu. Biz bugün yol, yer dəyişmə, sürət dəyişməsi haqqında da danışacaq, amma qayışlı ötürmə və içə çəkilmiş çevrələri gələn səfər danışıb. Gələn səfər daha çox sizin suallarınız üzərində olacaq. Qayışlı ötürməyə izah edib daha çox sizin suallarınızı cavablayacağım. Yəni, qayışlı ötürmə hissəsini çıxmaqla 5-ci günə kimi inşallah siz hamısını yazmanız lazımdır. Aydındır uşaqlar. Və mən daha çox gələn səfər suallarınızı cavablayıb dərsin sonunda nə edəcəm? Qayışlı ötürməni izah etmiş olacaq. Problem var? Belə. İndi uşaqlar danışaq çevrə üzrə hərəkətdə yol. Roman, başa düşdük dərsi. Bəli, mən başa düşdüm burası. Yol, yer dəyişmə və sürət dəyişməsindən danışaq. Sürət dəyişmə. Yol, yer dəyişmə və sürət dəyişməsindən danışaq. İndi uşaqlar, yol, yer dəyişmə və sürət dəyişməsindən danışaq. Cisim, məsələn,
Deməli belə. Cisim A nöqtəsindən deyək ki, B nöqtəsinə gəlir. A nöqtəsindən B nöqtəsinə gəlir. Baxın, fərz eləyək ki, cisim A nöqtəsindən B nöqtəsinə gəlirsə, deməli neçə dərəcə dönəcək? 90 dərəcə. Və yaxud da zaman nəyə bərabərdir? Periodun hansı hissəsini gedib? 1/4 gedib də. Bax, bu zaman döndüyü bucaq 90 dərəcə və yaxud da zaman 1/4 bərabər olanda onun getdiyi yol nədir? Getdiyi yol çevrənin uzunluğunun, ümumi uzunluğunun, yəni 2πr-in 1/4 gedib də, yəni 2πr/4 və yaxud da belə yaza bilərik də, πr/2 qədər yol gedib. Yer dəyişmə nə qədərdir? Çevrənin bəs yer dəyişməsini tapsaq, bax, A ilə B-ni birləşdirən düz xətdir. Burası R-dir, burası R-dir, burası yer dəyişmədir. Yer dəyişməni tapanda R-in kvadratı necə taparaq? Pifagora görə. Bu katetin kvadratı ilə bu katetin kvadratı nəyə bərabərdir? Hipotenuza. Yəni, S-in kvadratı R kvadratı üstə gəl R kvadratına bərabərdir. Biz də bunu S-in kvadratını silib buradan nə yazarıq? Sağ tərəfi kök altına atarıq. Yəni, belə bir nə olacaq? Düstur olacaq. R kvadratının üstünə R kvadratını gələndə kök altda 2R-in kvadratı olacaq. R kvadratı kökdən çıxanda R kök 2 deyə ifadə qalmış olacaq. Bir daha deyirəm, R-in kvadratı üstə gəlir R-in kvadratı, kök altda 2R-in kvadratı, R kvadratı kökdən çıxır, R kök 2 kimi qalmış olacaq. Bu belə. İndi biz danışaq nədən? Sürət dəyişməsindən. Yadınızda saxlayın ki, əgər yer dəyişmə R kök 2 isə, sürət dəyişməsi də V kök 2 olacaq. Yer dəyişmə ilə sürət dəyişməsi düz mütənasib aslında. Yer dəyişmə nə qədər dəyişirsə, sürət dəyişməsi də bir o qədər olacaq. Yəni, V kök 2 isə, R kök 2 isə, bu da V kök 2 olacaq. Bizim üçün çevrə üzrə hərəkətdə yol, yer dəyişmə, sürət dəyişməsi, əgər cisim A nöqtəsindən B nöqtəsinə gələndə bu şəkildə təyin olunacaq. Əgər cisim A nöqtəsindən bu C nöqtəsinə gəlmiş olsaydı, fikir verin, A-dan C-yə gələndə bu zaman neçə dərəcə dönür? Fisi 180 dərəcə olur. Elə deyil? Və yaxud da belə deyə bilərik də, zaman periyodun nəyinə bərabərdir? Ümumi bir tam dövrün hansı hissəsini gedib? Yarısını gedib. Onda yol nəyə bərabərdir? 2πr-in yarısına. Yəni 2πr/2-yə. Yəni πr-ə bərabərdir. Yer dəyişmə nəyə bərabərdir? Yer dəyişmədə nəyə bərabərdir? Əlbəttə ki, fikir verin, A nöqtəsindən C-yə gəlibsə, çevrə üzrə hərəkət edib. Yer dəyişmə bu A və C-ni birləşdirən düz xətdir. Yəni, nədir uşaqlar? 2R-dir. Elə deyil? Biz az öncə dedik ki, yer dəyişmə nə qədər dəyişirsə, sürət dəyişməsi də bir o qədər dəyişir. Yəni, yer dəyişmə 2R-dirsə, delta V-miz də nədir? 2V olmuş olacaq. İndi fərz edək ki, cisim A nöqtəsindən gəlir, hərəkət edir D nöqtəsinə. A-dan D-yə gələndə döndüyü bucaq fi nəyə bərabərdir? 270 dərəcə. Razıyıq. 270 dərəcədir. Bəs zaman nəyə bərabərdir? Ümumi bir periyodun hansı hissəsini gedib? 4/3-ünü gedib. Ümumi bir periyodun nəyini gedib? 4/3-ünü. Fikir verirsiniz, cisim A-dan D-yə gələndə getdiyi yol nəyə bərabərdir? Ümumi uzunluğunun 2πr-in 4/3-ünü gedib də. Yəni 2 ilə 4 ixtisar gedəcək, 3πr/2 qalmış olacaq. 3πr/2 qalmış olacaq. Yer dəyişmə nə qədərdir bəs? Baxın, A ilə D-ni birləşdirən bu düz xətt yer dəyişmədir. Yer dəyişməmiz R bura, R bura. Yenə də nə olacaq Pifagora görə? R kök 2 olmuş olacaq. Yer dəyişmə R kök 2 isə, sürət dəyişməsi nə olacaq? V kök 2 olmuş olacaq. Aydındır uşaqlar. Yer dəyişmə R kök 2 isə, sürət dəyişməsi V kök 2 olmuş olacaq. Məsələn, cisim A nöqtəsindən çıxıb A nöqtəsindən qayıdıbsa, döndüyü bucaq fi nəyə bərabər olacaq? 360 dərəcə. Fi 360 dərəcə isə zaman üçün nə deyə bilərik? Periyodun özünə bərabərdir. A'dan çıxdı, A'ya geri döndü. Yəni 360 dərəcə dönüb bu dəfə.
Getdiyi yol nə qədər olacaq? Çevrənin elə uzunluğu qədər yol gedəcək. Bəs yer dəyişmə nəyə bərabər olacaq? Sıfıra. Nə üçün? Başladığı nöqtəyə geri döndü də. Onda sürət dəyişməsi burada nəyə bərabər olacaq? O da sıfıra bərabər olmuş olacaq. Aydındır uşaqlar. Problem yoxdur. Baxın, ekran görüntülərini götürün, skrinləyin. Sonradan bir yerə qeyd edərsiniz. Mən indi video paylaşacağım. Skrin eləməmişsiniz o birislərini. Oradan götürərsiniz, qeyd edərsiniz. Aydın oldu uşaqlar. Problem yoxdur. Əla. İndi uşaqlar, belə, buyurun buradan suallarınızı deyin. İkinci bölmədən, xətti sürətdən sualları kimin varsa versin. Roman yazmışıq, xətti sürəti. Bəli, müəllim yazmışam. Sual var, yoxlamışıq. 25 var müəllim. 25 var, tamam. Başqa 25'e kimi olan var? Uşaqlar. 20 var mənim. Neçə var? 20? Ha. Aha, 20'ye kimi var uşaqlar? Gəlin baxaq. 20 yox, 19 mənim, 19. Bir də izah etdik bunu. Deməli ki, məsələn 18-ə baxaq. Xətti sürətinin hansı istiqamətdədir? Saat əqrəbinin nəyinə gedir? Əksinə. A nöqtəsində onda xətti sürətinin istiqaməti belə olacaq. Saat əqrəbi istiqamətində gedirsə bu, A nöqtəsində xətti sürətin istiqaməti sağ olacaq. Elə bir çevrəyə toxunan çəkirik o istiqamətdə. Mən də səhnədən. Hə? Mən də təzədəndir, 19 belə deyil axı. Hə, yaxşı. Deməli, dəqiq də təzədən verərik. 19. Çevrə üzrə 8 sürətlə hərəkət edən maddi nöqtə periodu da 6-dır. Sürət bəllidir 8, period da bəllidir 6. Radiusunu, R-ni hesablayın deyir. V nəyə bərabərdir? R-i tapmaq üçün. V nəyə bərabərdir? 2 pi r böl t-yə. Bax, uşaqlar, biz buna 1-də V kimi baxsaq, t-ni V-yə, 1-i də 2 pi r-ə vursaq, VT nəyə bərabər olacaq? 2 pi r-ə. Razıyıq? Baxın, buradan bizə radius lazımdır da. Radiusu tapmaq üçün VT-ni bölməliyik nəyə? 2 pi-yə. VT-ni bölməliyik 2 pi-yə. İndi V-nin yerinə 8 yazacaq. T-nin yerinə 6 yazacaq. P-nin yerinə 3 yazacaq. 2 3'ə vuranda 6, 6'ya böləndə yəni ixtisar gedəcək, qalacaq sadəcə olaraq burada nə? 8. Nə olmuş olacaq? 8 metr olmuş olacaq. Aydındır? Bəli. Qaranlıq qalmadı. Sonra uşaqlar nə var? Qızlar Köhnədən 25-i baxaq da mən. yük avtomobil 40 cm diametrli təkəri 1 dəqiqədə 254 edir. Onun sürətini hesablayın. Bax, 40 cm diametrli təkərdən söhbət gedir. Onun sürətini tapın deyir. 254 edib. Sürətin ümumiyyətlə 4 ilə olan düsturu nə cür idi? 2 pi r böyük n böl t şəklində idi. Nə qədər yazırlar? 2 pi r n böl t-dir. Uşaqlar, bax, pi-nin yerinə 3 yazacaq. Radiusun yerinə neçə yazacaq? Baxın, n-in yerinə 250-ni yazacaq. Pi-nin yerinə 3 yazacaq. Radiusun yerinə diametr 40-dırsa, radiusun yerinə nə yazacaq? 20 santimetr. Onu da metrə çevirərik, 0,2 metr yazarıq da. Elə, məsələn, t nəyə bərabərdir? 1 dəqiqə, yəni 60 saniyə. Hə,
Sürətini hesablayın deyir. V-də sual. İndi atam, burada V-nin yerinə bunları qoysaq, nə olacaq? 2 vur, 3 vur. Radius nədir? 0,2 vur. Dörlərin sayı nədir? 250. Böl, zaman da nədir? 60. 2 vuranda 3-ə 6 ilə bu 6 ixtisar gedəcək. 0,2-ni 250-yə vuranda bu 0,2-ni 50-nin 0 gedəcək. 2 vur 25, 50 olacaq. 50-ni də ki 10-a böləndə 5. Nə olacaq? 5 alacaq ki, Roman 5 metr böl saniyə. Razıyıq? Roman, sonuncu cavabla. Yoxsa Bəli müəllim, 5 razıyıq. hə, atam cavablar kilometr böl saat da verilib. Sən çevirmək üçün kilometr böl saata qaydamız nə şəkildə idi? Deyirdik ki, 5 neçlimiz yoxdur. Metri kilometrə, saniyəni də saata çevirməliyik. Metri kilometrə çevirəndə 1 kilometrimiz nə qədərdir? 1000 metr. Elə deyil? Onda 1 metrimiz neçə kilometr olacaq? 1000-də 1. Problem yoxdur? Xeyr müəllim, yox. Hə. Saniyəmizi də saata çevirəndə nə olacaq? 1 saniyəmiz neçə saatdır? 1 saatımız 3600 saniyədir. Onda 1 saniyəmiz 3600-də 1 olacaq. 3600-də 1 olacaq. Aydındır? İndi uşaqlar, bunu riyazi olaraq hesablasaq, 5 vurulsun 1000-də 1 vur. 3600-də 1-ə böləndə tərsinəsinə vuracaq da 1-də 3600. Bu sıfırlarla bu sıfırlar ixtisar gedəcək. Bu 10-la bu 5 ixtisar gedəcək. 1 qalacaq burada 2. 36-nı da 2-yə böləndə 18 kilometr böl saat olmuş olacaq. Başa düşdün ata? Bəli mən bildim, başa düşdüm. Problem yoxdur. Yox. Belə sonra nə var uşaqlar sual olaraq? Yə 29-a baxa bilərik müəllim. Əlbəttə. Bir roman deyə sual verən, başqaları yazmayıb da belə çıxır ki, mən onda dərsə gələndə, yəni yoxlayacağam ha. Digərlərindən sual yoxdur, yəni. Neçə dedin? 19? 29. Atam, bizim belə bir qaydamız var idi ki, düz xətlidə. Yuxarıdakı kəmiyyətini aşağıdakıya böləndə nə alırıq? Tangens alfa alırıq. V bölünsün omega nəyə bərabərdir? Tangensə. Razıyıq? Bəli müəllim. İndi bizdən deyir ki, radius hansı ifadə ilə təyin olunur? Ümumiyyətlə, omeganın V-nin R-in olduğu düstur, V nəyə bərabərdir? Omega R düsturudur. Bir fikir versən, radiusu tapmağa çalışsan, radius burada nəyə bərabərdir? V bölünsün omegadır. Əgər radius V bölünsün omegadırsa, belə çıxır ki, elə radius nəyə bərabər imiş? Tangens alfaya. Çünki yuxarı böl aşağını biz kosinuslar teoreminə görə nə götürürdük? Tangens. Aşağını yuxarıya böləndə isə kotangens. Roman başa düşdün sonunu, yoxsa biraz açım yenə? Başa düşdüm müəllim, başa düşdüm. Bax, indi gəl köməkli yazaq onda Roman bunu. Məsələn, ilk addımımız nə olacaq? V-ni R-ə böləcək müəllim. Ay son nəyə bərabərləyəcək? Tangens alfa. Tangens alfaya. İndi atam V bölür tangensə, məsələn, bucaq sürəti soruşulur. Bizdə V nəyə bərabərdir? Omega R-ə. Omega nəyə bərabərdir? V bölünsün R-ə. Deməli, V bölür nəyə bərabərmiş? Tangensə. Elə bucaq sürəti də burada nəymiş? Tangens imiş. Başa düşdük? Başa düşdüm mən. Aha, sonra? 36 var müəllim.
Fırlanma periyodunu hesablayın deyir. Məsələn, burada təyyarənin sürəti 360 km/saatdır. Biz onu metr/saniyə çevirmək üçün 1000-ə vurub neçəyə bölməmiz lazımdır? 3600. Bu sıfırlarla bu sıfırlar bunu ilə bu ixtisar gedəndə nə qalacaq? 100 metr bölünsün saniyə qalmış olacaq. Aydındır? Hə, sürət belə. Məsafəmiz nə qədərdir? 12.000 kilometr. Kilometr metr çevrəsində 1000-ə vurmalıyıq da. Bir arxasına 3 sıfır da gəlir. Elə deyil? Yəni biz bunu 12 vurulsun 15 kimi də göstərə bilərik. İndi deyir ki, bu zaman wind neçə dövr edir? Dövrlərin sayı da n. 2 vurulsun 15'dir. Periyodu hesablayın deyir. T nəyə bərabərdir? Sualdır deyir. Periyodu hesablayın. Periyod nəyə bərabərdir deyir. İndi uşaqlar, periyodu hesablamaq üçün Wind'in fırlanma periyodunu hesablamaq üçün. L nəyə bərabərdir? L nəyə bərabərdir uşaqlar? V vur T'yə. Periyodu tapmaq üçün T'nin düsturu var da. T nəyə bərabərdir? T bölünsün N'ə. N burada bəllidir. Gəlin bu N'ı burada yazaq. Yaxşı yazmadıq. Fikir verək. Bizdən nə soruşulur? Periyod. Biz də periyodu yazmaq üçün Roman nə etməliyik? T-ni N'ə bölməliyik də, elə deyil? Bizdə N var. Dövr sayı var. N'in qiyməti var. Gətirib qoyarıq bura. Bəs zaman yoxdur. Zamanı nə cür taparıq? L var, V var. L bərabərdir VT düsturundan. T'ni taparıq nə cür? L böl V kimi. L'in yerinə 12 vurulsun 10 üstü 5'i yazarıq. V'nin yerinə isə nəyi yazarıq? 100'ü. Bu 2 üstü 10 deməkdir. 100 nədir? Üzürdüsə. 10 üstü 2 daha doğrusu. 10 üstü 2 deməkdir. 10 üstü 5'i 10 üstü 2'ye böləndə nə olacaq? 12 vurulsun 10 üstü 3. Çıxacaq da üstlərin. Razıyıq. Zaman da indi Roman fikir verir. Zaman da bəllidir artıq. Periyodu tapa bilərik. T böl N düsturundan. T'nin yerinə 12 vurulsun 10 üstü 3 yazıb. Periyodun da yerinə nə yazacaq? Daha doğrusu dövrlərin sayının yerinə 2 vurulsun 10 üstü 5 yazacaq. 12 ilə 2 ixtisar gedəcək. Nə qalacaq? 6. 10 üstü 5 ilə 10 üstü 3 ixtisar gedəcək. Nə qalmış olacaq? Deməli 10 üstü 2 burada. Yəni 100. 100-də 6 olacaq. Nəsə bir dənə sıfır biz səhv eləmişik. Baxaq harda eləmişik o səhvi. Burada 100, 10, 10. 100 burada problem yoxdur. Burada 12.000 kilometrdir. Kilometri metrə çevirmək üçün 1 kilometrimiz 1000 metr olduğuna görə 1000'ə vurmuşuq. Lütfen düz yazmışıq. Ay 6 sıfır. Hatta burada aləm dəyər ki bir-birinə. 6 sıfırdır. 6 sıfırdır. 6 sıfırdır. Belə 6 sıfırdır. Bu da eləyəcək 10 üstü 4. 4 olanda ixtisar edəndə burada 10'da 6 qalır. Başa düşdük səhvimizi. Biz burada 12 milyon. Başa düşdüm, bildim. 12 milyonu 12 vurursa 10 üstü 5 yazır. Sıfırları saysa. Aha, bəli. Yəni onda 0,6 olmuş olur. Başa düşdük? Problem yoxdur. Yox. Belə uşaqlar, gələn səfər yenə də suallarınızı cavablayacağım inşallah. Gələn səfərə nədir? Birinci bölmə, ikinci, üçüncü və dördüncü bölməni. Yəni qarşıda oturmanı çıxmaqla yazacaqsınız. Gələn səfər daha çox dərsimizi başdan ayağa çevrənin testlərinə xərcləyəcəyik. İnşallah gələn dərslə biz çevrəni yekunlaşdıraq. Belə sualınız yoxsa yekunlaşdıraq uşaqlar. Yəni tab haqqında yazıb gələcəyində biz. Bu çevrə üzrə hərəkətdən siz nəyi yazıb gələ bilirsinizsə yazın. Amma siz impuls keçmişdiniz də, onun da qeydlərini öyrənməyə çalışın Renat. Aydındır? Yaxşı. Çünki dərsdən sonra qalarsınız istəsəz, əyani şəkildə mən bunu yaza bilmədim, bunu yaza bilmədim deyə çevrədən suallarınızı verərsiniz. Renat, başa düşdünüz də dərsi, hə?
Mən. Hə, nəyi yaza bilsə yazın. Çevrədən Oldu mən. keçdiyimiz mövzu. Əsas test çevrədən yazın, amma impulsun da qeydlərini hər dəfə öyrənmək lazımdır. Yavaş-yavaş çatmaq lazımdır o uşaqlara. Yaxşı, gecəniz xeyirə olsun uşaqlar. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun.